Əslində Ermənistanda məğlub bir baş nazirin erməni xalqının müharibədən dərhal sonra yenidən etimadını qazanması o deməkdir ki, erməni xalqının böyük əksəriyyəti revanşist dairələrə mən çıxıram. O pozulmuş etnik, milli nifrət təfəkkürü ilə yaşayan dairələrə çıxırıq. Amma bütövlükdə xalq artıq sabitlik istəyir, sakitlik istəyir. Bilirsiniz, Ermənistana bu iddialar, dənizdən dənizə dırnaq arası böyük Ermənistan və yaxud Qarabağ iddiaları, Türkiyəyə olan iddialar, Gürcüstana olan iddialar, bunlar Ermənistana yaxşı heç nə vəd etməyib. Paşinyanın özündə ifadə etdiyi kimi, tarixdən o dərs çıxarmaq cəhdləri, tarixə söykənmə cəhdləri Ermənistan ancaq o məğlubiyyət statusunu, məğlub statusunu dərinləşdirir. Mən hesab edirəm ki, əgər erməni hakimiyyəti, Ermənistan hakimiyyəti bugün cəsarət tapıb referenduma gedərsə, istənilən halda o konstitusiya dəyişikliyinə səs veriləcək. Bunu nə üçün dəqiqləşdirmək istəyirdim? Çünki bir çox müzakirələrdə qeyd olunur ki, Ermənistanda apolitik insanlar kifayət qədər çoxdur. Əslində, sonuncu seçkilərdə də seçici fəallığının aşağı olması belə bir ehtimalı artıra bilər ki, doğrudan da bu referenduma gedilməsi müsbət nəticələnməyə bilər. Onu dəqiqləşdirmək istəyirdim. Yəni, görəsən cəmiyyət də əgər yəni Paşinyan bugünkü bu mənzərədə bu addıma getsə, əks bir reaksiya ilə üzləşə bilərmi? Yoxsa doğrudan da dəyişiklik məsələsini görə bilərmi? Apolitik insanlar nəyə görə çoxdur? Ortada bu dəqiqə siyasi fəallıq göstərən Paşinyandan başqa kimdir? Baqrat Qalstiyandır, köhnə o Qarabağ qatilləridir. Xalq onların ardınca mitingə niyə getsin? Xalq onların ardınca İravan küçələrini niyə tutsun? Getmədiyini görürük elə. Məhz yəni, bu mənada deyirlər siyasiləşmiş deyil artıq kütlə. Əslində Ermənistanda insanlar kifayət qədər siyasiləşib və kifayət qədər onların bu və ya digər formada sosial media aktivliyi görünür. Amma bu demək deyil, onlar hamısı ucdan tutma sülh istəyir. Reallıq, onlar reallığı qəbul edib. Hər bir erməni ailəsində Azərbaycan əsgərinin qabağından qaçan bir Ferrari var. Onlar Azərbaycan ordusunun, Azərbaycan prezidentinin gücünü bilirlər. Və bu mənada referenduma getməyin zəruriliyini praktik dərk edirlər. Onlar bunu arzulamırlar. Amma praktik dərk edirlər ki, sağ qalmaq üçün erməni dövlətinin mövcudiyyətini, 106 illik mövcudiyyətini qorumaq üçün mütləq qaydada yeni qaydalarla oynamaq lazımdır ki, hansı ki o qaydalar nə beynəlxalq hüquqa zidd deyil, nə də Ermənistanın maraqlarına zidd deyil.